BBC News, Zaha Hadid'in Bakıdakı layihəsi ilin mükafatına layiq görülmüşdür, sərlövhəli məqalə yayıb. Məqalədə qeyd edilir ki, dünya şöhrətli memar Zaha Hadid, Heydər Əliyev mərkəzinin dizaynına görə ilin muzey dizaynı 2014 mükafatına layiq görülüb. Bildirilir ki, Zaha Hadid son 7 ildə bu mükafata layiq görülən ilk qadın memardır. Yazıda Londonda keçirilən mükafatlandırma mərasimi haqqında məlumat verilir. Heydər Əliyev mərkəzinin arxitekturasına görə mükafatlandırılan ilk layihə olduğu diqqətə çatdırılır. Yazıda həmçinin Heydər Əliyev mərkəzinin quruluşu haqqında məlumat verilir. Qeyd edilir ki, konferans, qalereya yazarları və muzeyi olan mərkəz paytaxtın müasir memarlıq abidələri sırasında özünə məxsus yer tutaraq Bakını dünya memarlıq incilərini özündə birləşdirən şəhərlər sırasına daşıyıb. Sevinç İskəndərova, Orxan İsmayılov, Arzum Nuruşzadə, AzərTac.